hüquq müdafiəsi birinci qanuna tabi olmalıdır, qanuna, qanunla iş görməlidir, bu birinci, tərəfkeşlik olmamalıdır, istəyir nə olur olsun tərəfkeşlik olmamalıdır, özü də axıra bir şişi ucundan tutub axıra qədər aparmalıdır, ən özə qorxmamalıdır, ən birincisi. Nə olur olsun, geriyə çəkilməməlidir. Bu, hüquq müdafiədə geriyə çəkilməməlidir. Hüquq müdafiəçiləri ilkin olaraq altruist olmalıdırlar, idealist olmalıdır, bəlkə biraz daxildə romantik olmalıdırlar. Və ən əsas odur ki, bu insanlar həyatdə olan haqsızlığa biganə qalmamalıdırlar. Bilirsiniz, qadın hüquq müdafiəçisi olmaq, yəni bu xüsusi bir kimdənsə, nədənsə ilham almaq kimi şərh eləməyin bunu. Bu, sanki mövcud durumdan ölkəmizin, cəmiyyətimizin və xüsusilə qadınımızın mövcud durumu görünür, bizi bu istiqamətə meyilləndirdi. İnsan haqlarının məşğul olan adam ibrətamiz bir adam olmalıdır. Yəni, ondan ibrət almalıdırlar ki, bu adam düzgündür, bu adam ədalətlidir. Həyatında əlbəttə səhvlər ola bilər. Ancaq bu, heç kəsin haqlarını pozmamalıdır öz həyatında. Ədalət üçün mübarizə aparan insan olmalıdır. Və öz həyatını başqasının müdafiəsi üçün qurban verməyə hazır olan bir insan olmalıdır. Birinci, ən əsas özü fərd olaraq çox bilikli adam olmalıdır, məlumatlı olmalıdır. İkincisi, həmin adam çox ədalətli olmalıdır. Bəzi məsələlərdə qərəzdən ümumiyyətlə istifadə olmamalıdır. Yəni ki, bu həm hər bir müdafiəsində, müdafiə edici sözdə kifayət qədər ədalət, kifayət qədər onun tutarlı bir faktlar olmalıdır. Yəni burada məsəl üçün, əgər bir qadın müdafiəçisidirsə, burada həmin xanım tək qadını deyil, qarşı cinsində hüquqlarını müdafiə eləməlidir. Hüquq müdafiəsi qanunu aləyhidir. Yəni, baxın, bəzi hallarda görürsünüz ki, qarşı tərəflərdən kimsə müdafiə edəndə bizə belə təkliflər gəlir. Filan kəsə qorxusun, filan kəsə belə söz deyir. Amma bir prinsip var, qanun aləliyi. Biz hüquq müdafiəçisi kimsə qorxuzmaq üçün vasitə deyil. O qanunu müdafiə edən və pozulmuş hüquqları bərpa etməyə çalışan bir tərəfdir. İlk öncə bir hüquq müdafiəçisi çox ədalətli və vicdanlı olmalıdır. Bu, kompromissiz olan iki xüsusiyyətdir ki, bunlar olmadığı halda hüquq müdafiəçisi olmaq olmaz. Eyni zamanda cəsarətli olmalıdır, cəmiyyətin səsi olmalıdır, lazım olanda səsini ucalda bilməlidir. Həm də çox böyük ürək olmalıdır, böyük bir sevgi sahibi olmalıdır. İnsanlara o xidməti ürəkdən vermək üçün canını yandırmalıdır, hər birini sevməlidir. Qadının hüquq müdafiəçisi olmaq üçün əsas şərtlərdən biri liderlik, cəsarət, özlərini işləmək, savad və mühitə uyğun fəaliyyətini tənzimləməkdir. Cəmiyyətimizdə məni narahat edən problemlər çoxdur. Biz demək olar ki, problemlər içindəyik. Amma bu problemlərin ən öndə gələni mənim üçün qadın biganəliyidir. Qadınların özlərinə, öz gələcəklərinə, öz cəmiyyətlərinin və vətənlərinin gələcəklərinə, azadlıqlarına, hüquqlarına olan biganəlikdir. Bu biganəlik məni çox incidir. Adətən Azərbaycan haqqında danışanda siyasi problemlərdən danışılır, siyasi məhbuslardan danışılır. Amma Azərbaycanda ən çox problemli sahə, pozulan hüquqlar, sosial, iqtisadi, əmək hüquqları, ekoloji hüquqlar, bir də vətəndaş cəmiyyətinin problemləridir. Və azad mətbuatın olmasını istəyərdim. Azad mətbuatın, müstəqil qeyhidirləri millət vəkillərinin əlindən alınmasını, nazirlərin əlindən alınmasını, siyasi partiyaların əlindən alınmasını istəyərdim. Və ən əsas da azad mətbuata, azad jurnalistikaya yol açılmasını istəyərdim. Bütün ölkədə fəaliyyət göstərən TV-lərin, müvafiq qurumların, şəxslərin əlindən alınmasını istərdim.
Əgər mən bugün güclü vətəndaş cəmiyyəti, güclü QHD, güclü hüquq müdafiəçisi olardımsa, mən deyərdim, sadaladığım problemlərin heç olmasa bir təşkil olaraq, 1%-nə də olsa mən kömək edə bilərdim. Bir ən çox yenə deyirəm, narahat edən uşaq hüquqları qadınlardır. Çünki cəmiyyətin əsas onurğa sütunu qadınlar və onların dünyaya gətirdiyi gələcək uşaqlar və həmin uşaqlar gələcək bizim nəslimiz. Məncə bu əsas hər bir dövlətdə bu problemlər əsas problemlər olmalıdır, yəni prioritet olmalıdır. Çoxlu xanımlar, çoxlu qızlar öz haqlarını bilməyə-bilməyə eşiyə atırlar, uşaqların əlindən alırlar, gedirlər, otururlar atasının yanında, səslərində çıxartmırlar. Bax, belə qadınları biz müdafiə edirik. Bax, onların hüquqlarını müdafiə edirik. Onlara qanunlar öyrədirik. Onlara dəstək dururuq. Onun üçün də bizim bir indi əmacımız odur ki, deputatlarla da danışmışam, çoxlu deputatlarla görüşmüşük, danışmışıq ki, bələdiyyələrdə bir dənə otaq olsun, qadın otağı. Biz bunu Türkiyədə, İzmirdə görmüşük. Qadın otağı olsun ki, qadın öz şikayətini evdə döyüləndə gəlib orada qadına desin. Mən hesab edirəm ki, əsas problemlərdən biri biganəlik və mühafizəkarlıqdır. Mənim sahəm qadın hüquqları müdafiəsi sahəsi olduğuna görə, amma qadın hüquqları çox geniş sahədir. Və burada qadınların sağlamlıq hüququ var, burada qadınların əmək hüquqları var, burada qadınların doğum hüquqları var, vətəndaşlıq hüquqları var, miqrasiya məsələləri var. Yəni, mənim sahəm qadınlara qarşı zorakılıq sahəsi. İllərdir bu sahə üzrə fəaliyyət göstərirəm. Bu sahədən kənara çıxmıram. Ən çox mənə narahat edən vətəndaşlarımızın buradan getməsidir. Bu, o qədər kütləviləşib, o qədər adiləşib ki və artıq getmək planı olmayan, ölkəni tərk etmək planı olmayan insana bir təhər baxırlar. Mənə bu çox narahat edici gəlir və eyni zamanda üzmə olaraq tutub demək istəyirəm ki, vətənə dönün, vətənə lazımsınız, vətəndən qaçmayın. Və bir gəmidən, vatan gəmidən gedən ajotajla gedir insanlar burada, yəni statusundan, gəlirindən, imkanlarından asılı olmayaraq. Hesab edirəm ki, getmək əvəzinə bizimlə qalıb səsimizə səs versələr, gücümüzə güc qatsalar, biz bu problemləri daha da tez həll edə bilərik. Məni çox narahat edir ki, təşkilatımızın təsis olmasından və insan haqlarının meyarlarını yaymağa başlayana 25 il keçir. O vaxtı ədalətsiz bir cəmiyyət idi. Sovet hökuməti sükut etmişdi, yeni bir həyat başlanardı və biz ümid edirdik ki, biz yaxşılığa doğru nəyəsə nail ola bilərik. Sadəcə olaraq mübarizə aparmaq lazımdır, təhbiyyə etmək lazımdır, öyrətmək lazımdır, insan haqları üzrə təksil etmək, aparmaq lazımdır, düzgünlük barəsində danışmaq və biz ona nail ola biləcəyik. Məni narahat edir odur ki, 25 il keçib, biz yenə də elə həmən vəziyyətdəyik, hansısa məsələlərdə daha da pis vəziyyət yaranır. Bax, bu əlbəttə adamı narahat edir ki, yəni ömrümüzün 25 ili keçib, biz heç nəyə nail ola bilməmişik. Bundan sonra hələ 25 il bizim varımızdırmı ki, biz yenə də o mübarizəni davam edək və ümid edirik ki, biz yaxşılığa doğru nəyəsə nail ola biləcəyik. Mən Azərbaycan qızlarına və qadınlarına tövsiyə edərdim ki, özlərinə inansınlar, özlərinə güvənsinlər. Bizdə, bilmirəm, bu tərbiyədən gəlir, adətən nədən, hardan bunun səbəbi nədədir, amma bizdə qızlarda özünə inam yoxdur. Həmişə deyirlər ki, mən bacarmayacağım, mən bunu bilməyəcəm, mən düzgün seçim eləyə bilməyəcəm, kimsə mənim yerimə qərarı qəbul eləsin. Bu tamamilə səhv fikirdir, çünki cəmiyyət də dəyişir, zamanı da dəyişir. İndi ailənin hər bir üzrünün öz fikri və fəal olmağına tələb olunur. Onun üçün qızların da qadınların da rolu həm ailədə, həm də cəmiyyətdə əlbəttə ki, dəyişiləcək. Ən böyük tövsiyə özünə inandır. Özünə inam olsa, nə zorakılığa məruz qalacaq, nə heç kəsdən asılı olmayacaq, nə evindən, nə işindən. Əsas odur, mərhəmət olun, sevgi dolu olun, ətrafdakılarınıza hürmətlə yanaşın, qayğıkeş olun, eyni zamanda biganə olmayın.
bir tövsiyem bu ola bilər, yəni bir gəlin olmuyor. Çox istəyərdim ki, qadınlar öz hüquqlarını bilsinlər, öz əmək bölgələrini bilsinlər. Yəni, ailənin özündə, həyatda onların işi ən çox nədən ibarət olmalıdır? Məsələn, bizdə xanımlar olur ki, illərlə gedib təhsillə məşğul olurlar, elm dalınca gedirlər, amma ailə qurandan sonra bütün onları kənara qoyurlar. Yəni, bu biraz insanın özünə qarşı haqsızlığıdır. Çox istəyərdim ki, qadınlarımız öz hüquqlarını bilsinlər və bu hüquqlar uğrunda mübariz olsunlar. Çox istərdim ki, bizim qadınlarımız nəcib olsunlar, özlərinə hürmət etsinlər, öz hüquqlarını bilsinlər, hüquqlarını müdafiə etməyə bacarsınlar. Mən Azərbaycan qadını birinci karyerada çox savadlı görmək istəyirəm, alim görmək istəyirəm, geniş təfəkkürə malik olan insan kimi görmək istəyirəm. Mən istəmirəm ki, desinlər, arvaddır, üç gürür qadındır, arvaddır, xanımdır. Mən bütün Azərbaycan qadını ziyalı xanım kimi görmək istəyərdim. Azərbaycan qadınına tövsiyələrim ondan ibarətdir ki, öz həyatlarına, gələcəklərinə, övladlarının və vətənlərinin gələcəklərinə biganə olmasınlar. Onların həyatı, bizim Azərbaycan qadını çox fədakardır, xüsusilə ailədə və övladına münasibətdə. Amma o bəzən bilmir ki, onun övladının taleyi vətənin taleyindən asılıdır. Vətənin günü güzaranı nə olarsa, övladının da günü güzaranı olacaq. Azərbaycan qadınına tövsiyə, əgər övladını sevirsə, vətənin ictimai işləri ilə məşğul olsun, vətənin gələcəyi ilə məşğul olsun. Azərbaycan qadınını çox sevirəm. Hesab edirəm ki, o çox fədakar bir xanımdır. O həm gözəldir, həm ağıllıdır, həm bala canlıdır, həm ailə canlıdır və gücü də çox böyükdür. Yəni, inanmıram ki, elə bir hal var ki, Azərbaycan qadını onu bacarmasın, elə bir vəziyyət olsun ki, ondan çıxa bilməsin. Sadəcə Azərbaycan qadını özünə daha çox güvənməlidir, daha çox inanmalıdır. Özünə, arzularına, istəklərinə, ehtiyaclarına daha çox diqqət yetirməlidir. Bu olduğu halda mənə elə gəlir ki, Azərbaycan qadını çox ucalara qalxa bilər.